Bəh, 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 salam, salam hörmətli izləyicilərimiz. Sizləri salamlayıram Hövsan qəsəbəsindən. Demək olar ki, qəsəbənin özündə Zapravkanın arxasında gözəl, şəxsi tikili həyət evimiz çıxıb satışa dəyərli izləyicilərimiz. Bura maşın saxlamaq üçün navesli. Evin dörd bir yanı kamera sistemi ilə təchiz olunub. Ev şəxsi tikili evdir dəyərli izləyicilərimiz. Həqiqətən super evdir, maşallah olsun. Çox gözəl evdir. Həyətində belə bir bağı, bağçası var. Gördüyünüz kimi kareloklarına gətirib. Maşallah olsun. Gözəl şəraiti var. Ətraf yaşayış, dəyərli izləyicilərimiz. Qazı, suyu, işığı, isitmə sistemi kombidir. Gözəl evimizin üz görünüşüdür, hörmətli izləyicilərimiz. Evin üstü paket krişadır. Çox gözəl evdir, ev şəxsi tikili evdir. Hövsanda Zapravkanın arxasında. Evimiz 80 kvadratdan ibarətdir. 2 otaqdır. Evin içi super təmirlidir. Bura həyət yanı sahəsi. Həyətində belə bir letni kuxnası var. Bu həyətin letni kuxnası. Qazı, suyu, işığı, mətbəx mebeli var burada. Evin yan hissəsi zapas su çəni. Evin arxa hissəsi. Gözəl meyvə ağacları var. Ev cütdaşla inşa olunub, üstü paket krişadır. Bura bizim həyətimizdə sanitar qovşağı. Qalxırıq yerdən 5 daş kürsülü. Letni balkonumuz. Daxil oluq evimizin içinə. Gözəl geniş koridor sistemlidir. Keçən kimi solda kuxna, mətbəx. Mətbəx vermili, yenidir və bahalıdır, qalır evdə, ev sahibi tərəfindən. Yeri belə bir mərmərdir. Hörmətli izləyicilərimiz, evimizin dörd bir yanı kamera sistemi ilə təchiz olunub. Kamera sistemi də qalır, mətbəx mebeli qalır. Keçdikdə burada hamam sanitar qovşağımız yerləşir. Yer üstü pol. Çox gözəl, keyfiyyətli, həqiqətən şəxsi tikili evdir. Yüksək keyfiyyətli materiallardan istifadə olunub. Dəyərli izləyicilərimiz, avadanlıqlardan istifadə olunub. Bura bir yataq otağımızdır. Ev çox səliqəli evdir. Və qiymət elə bir qiymətdir ki, hörmətli izləyicilərimiz. Və sonuncu olaraq burada qonaq otağımız yerləşir. Gözəl qapılar, yer laminat. Əziz və dəyərli izləyicilərimiz, qeyd edim Hövsanda Zapravkanın arxasında. Ümumi 3 sotda inşa olunub, 2 otaqdır, 80 kvadrat. Şəxsi tikili evdir. Qaz, su, işıq, isitmə sistemi kombidir. Cütdaşla inşa olunub, yerdən 5 daş kürsülü. Həyətində qarajı var. Müxtəlif növ meyvə ağacları var. Bu gözəl evin qiyməti 81 min manata deyilir ev sahibi tərəfindən. Real alıcımıza endirim olacaq cüzi bir miqdarda. Ev sahibi satıb inşallah köçəcək Məhəmmədliyə övladlarının yanına. Allah satan da Allah xeyir versin. Zəyləvinizi gözləyir inşallah. Səhifəmizə abunə olmağı unutmayın.